Salam, Realın Avropa Bürosu xəbər verir. 1 may nümayişləri Avropada bu il kütləvi toqquşmalarla müşahidə olundu. Hər il Avropada insanlar, Avropanın bir çox ölkələrində insanlar 1 may əmək gününü qeyd etmək üçün küçələrə çıxıb nümayişlər keçirirlər. Bu il də eynən belə oldu, ancaq bir çox Avropa ölkəsində bu nümayişlər insidentsiz ötürüşmədi. Fransada, Belçikada, Almanyada, İtalyada, İspanyada hər il olduğu kimi ənənəvi may yürüyüşləri etdi insanlar. Əslində, bu pandemiya dövründə ilk nümayiş idi. Ötən il pandemiyanın ilk dalğasında heç kim pandemiya səbəbindən, koronavirus səbəbindən bu may yürüyüşlərini edə bilməmişdi. Və insidentlər də bu il baş verdi. Fransanın paytaxtı Parisdə nümayişçilərlə polis arasında qarşı durma yaşandı. Polis nümayişçilərə qarşı göz yaşardıcı qazdan və rezin güllələrdən istifadə etdi Parisdə. Nümayişi təşkil edən, bu nümayişləri təşkil edən Həmkarlar İttifaqından verilən məlumatda isə bildirildi ki, əslində bu insident zamanı yaralananlar da oldu insan nümayişçilər arasında. Gün ərzində davam etdi Fransada bu nümayişlər. Parisdən başqa Lyonun cənub şərqində də yağışlı havaya baxmayaraq təxminən 3000-ə yaxın insan küçələrə çıxdı və 1 mayı qeyd etmək istədilər. İşçilərin hüquqlarının bərpasını tələb etdilər. Orada da nümayişçilərlə Fransa polisi arasında insidentlər yaşandı və orada da Parisdə olduğu kimi güc tətbiq etdi polis insanlara qarşı. Ümumilikdə isə 34 nəfərin həbs olunduğu xəbəri verildi. Belçikanın paytaxtı Brüsseldə də parka toplaşan insanları polis dağıtdı. Təxminən 2000 nəfər parka toplaşmışdı qanunsuz olduğu üçün. Orada da polis insanlara qarşı güc tətbiq etdi. Ən az 60 nəfər də Belçikada həbs edildi. Belçikada da polis insanlara göz yaşardıcı qazdan və su maşınlarından istifadə edərək onları dağıtmağa cəhd edədi. Orada da həbs olunanlardan başqa yaralananların olduğu da bildirilir. Və Almanyada da müxtəlif şəhərlərində dünən aksiyalar var idi. 1 may əmək gününü qeyd etmək üçün insanlar küçələrə toplanmışdı və orada da bu aksiyalar polis tərəfindən, Alman polis tərəfindən dağıdıldı. Berlində, Frankfurtda və Hamburgda nümayişlər, aksiyalar baş verdi. Orada da bu nümayişlər əslində qiyamlara səbəb oldu, güclü toqquşmalar oldu. Polis burada da amansızcasına güc tətbiq etdi insanlara qarşı və ölkədə hökm sürən karantin qaydalarını pozduqlarını əsas gətirdi və insanları dağıtmağa çalışdı. Burada da onlar əslində həm göz yaşardıcı qazdan, həm də güc tətbiq edərək onları dağıtmağa cəhd etdi. Təşkilatçılar Almaniyadakı nümayişlərdə onlarla insanın yaralandığını bildirirlər və ümumilikdə isə Almaniyada 240 nəfər həbs olunub bu nümayişlər əsasında. Bundan başqa digər ölkələrdə də nümayişlər dediyim kimi baş verdi. Ənənəvi bu nümayişləri idi və baxmayaraq ki, hər il insidentsiz keçirdi. Bu il sərt karantin qaydalarını irəli sürərək Avropa polisi ölkələrdə insanları dağıtmağa cəhd etdi və bunu da çox amansızcasına həyata keçirdi. Görüntülərdən də görülür. Dinc insanlara əslində işçilərin hüquqlarının bərpasını tələb etmək istəyən insanlara güc tətbiq edildi. Rezin güllələrdən və göz yaşardıcı qazlardan istifadə edildi. Bax, belə hələ ki, Avropadan olan xəbərlər məndə bu qədər idi. Siz isə reala baxmağa davam edin, çünki ən real xəbərləri dünyadan və Azərbaycandan sizə çatdırmağa çalışırıq. Hələlik.